həftəsinin ilk xəbər buraxılışı ilə studiyada Lalə Məmmədovadır. Xoş gördük. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində də 5-ci İslam Həmrəyliyi oyunlarında medal qazanan idmançılarımızı təbrik edib. Birinci vitse-prezidentin bununla bağlı paylaşımında deyilir. İdmançılarımızı səmimi qəlbdən təbrik edirəm. Siz yarışlarda mükəmməl çıxış etdiniz. Möhkəm iradə və məharət nümayiş etdirərək inamlı qələbə qazandınız. Gərgin əməyinizə, Azərbaycan azarkeşlərinə bəxş etdiyiniz sevincə görə çox sağ olun. Sizə möhkəm can sağlığı, yeni-yeni qələbələr və nailiyyətlər arzulayıram. Laçında iki hərbçimiz minaya düşərək müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Qubadlı Hərbi Prokurorluğunun yaydığı məlumatda bildirilir. Müdafiə Nazirliyinin hərbi qulluqçuları Vüqar Süleymanovun avqustun 20-sində, Heydər Gülmalıyevin isə avqustun 21-də işğaldan azad olunan Laçın rayonunun ərazisində minaya düşmələri nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri almaları ilə bağlı Qubadlı Hərbi Prokurorluğunda araşdırma aparılır. Yer gəlmişkən işğaldan azad edilən ərazilərdə mina təmizləmə əməliyyatları davam edir. Mina təmizləmə agentliyindən verilən məlumata görə avqustun 15-dən 20-sinə qədər Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 239 piyada əleyhinə mina, 140 tank əleyhinə mina və 125 partlamamış hərbi sursat aşkarlanıb. İmumilikdə 562 hektar ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib. Şimal bölgəsində yanğın tam söndürülüb. Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumata əsasən, həyata keçirilən tədbirlər sayəsində Quba rayonunun Qasımqışlaq, Gedikqışlaq və Vəlvələ kəndləri istiqamətində mürəkkəb relyefli dağlıq meşəli sahələrdə baş vermiş yanğın tam söndürülüb. Havanın isti və küləkli olmasına, relyefin mürəkkəbliyinə baxmayaraq, qüvvələrin əlaqəli və effektli tədbiqi sayəsində yanğının daha geniş ərazilərə yayılmasına imkan verilməyib. Ümumilikdə Siyəzən, Şabran, Xaçmaz və Quba rayonları üzrə baş vermiş yanğınlar nəticəsində təxminən 5000 hektar sahədə meşə və meşə ətrafı ərazi, örüş və biçilmiş əkin sahələri yanıb. Baskal Dövlət Tarix Mədəniyyət Qoruğu, eləcə də qoruğun balansında olan Diri Baba türbəsinə giriş qiymətləri açıqlanıb. Turizm Agentliyinin məlumatına əsasən avqustun 22-sindən Baskal qoruğunda yerləşən Hamam Muzeyə giriş yerli turistlər üçün 2, tələbələr üçün 1, xarici vətəndaşlar üçün 5 manat. Diri Baba türbəsi kompleksinə giriş yerli ziyarətçilər üçün pulsuz, xarici vətəndaşlar üçün 5 manat müəyyənləşdirilib. Bundan əlavə qoruqda salınan parkinqdə minik avtomobilləri üçün 1, avtobuslar üçün 2 manat xidmət haqqı nəzərdə tutulub. Diri Baba türbə kompleksindəki qurbangahdan istifadə üçün isə 10 manat ödəniş müəyyənləşdirilib. Əlillər, müharibə veteranları, qazi və məktəblilərin eləcə də 12 yaşına dək olan xarici turistlərin girişi ödənişsizdir. Bax belə, efirimizin davamında siz hazırda Gentlemanlər bədii filmini izləyəcəksiniz. Biz isə sizinlə saat 16-da görüşəcəyik. Özünüzü qoruyun.